Onun hərbi həkimlər arasında xüsusi yeri var desək, yanılmarıq. Daha çox isə xarakteri, peşəkarlığı, hərbiyə olan böyük sevgisi ilə tanınır. Bunu uzun illər çiyin-çiyinə çalışdığı həmkarları, xidmət göstərdiyi saysız hərbi qulluqçular da təsdiq edər. Anar Fəxrəddinoğlu Rəhimov, hərbi həkim, ehtiyatda olan tibb xidməti mayoru. 2004-cü ildə Azərbaycan Tibb Universitetinin hərbi tibb fakültəsini bitirib. 2012-ci ildə Türkiyənin Gülhanə Hərbi Tibb Akademiyasında oftalmologiya üzrə uzmanlıq dərəcəsi alıb. 19 ilə yaxın hərbi həkim işləyib. Hərbi tibb fakültəsini bitirən Anar Rəhimov silahlı qüvvələrdə fəaliyyətə başlayır. Cəbhəyanı bölgələrdə xidmət edən həkim bütün çətinliklərə baxmayaraq öz vəzifəsinin öhdəsindən layiqincə gəlir, ən ağır şərtlərdə də əsgərlərə xidmət göstərir. İxtisasını daha da təkmilləşdirmək üçün Türkiyə Respublikası Ankara şəhərində yerləşən Gülhanə Hərbi Tibb Akademiyasına daxil olub, 2012-ci ildə uzmanlıq dərəcəsini qazanır. Gülhanə, həkimliyimin özəyi, hərbinin mənə verdiyi ən gözəl bəzəkdir. Anar Rəhimov 2019-cu ildə ordu sıralarından təxris olunsa da, hərbidən bir dəfəlik ayrılmayıb. Hələ də bir çətinlik yaranarsa, onu hospitalda tapmaq olar. Ləyaqətlə daşıdığı formanı geyinib, yenə də əsgərlərin xidmətində dayanar. Elə 44 günlük vətən müharibəsində olduğu kimi. Etdiklərini isə özündən yox, həmkarlarından öyrəndik. Ağır yaralıları çalışdığı özəl xəstəxanaya aparıb, xəstəxana rəhbərliyinin yaratdığı imkanlarla orada əməliyyat etdi. Onun 2-ci Qarabağ müharibəsində fəaliyyəti bir həkimin edə biləcəyindən qat-qat böyük işlər idi. Hazırda özəl xəstəxanaların birində çalışan Anar Rəhimov harada işləməyindən asılı olmayaraq hərbçilərə hər zaman təmənnasız xidmət edir, ən çətin əməliyyatları da öz öhdəsinə götürür. O, Azərbaycanın ən yaxşı cərrahlarından biri, ağır göz əməliyyatlarını uğurla icra edə bilən mütəxəssisdir. Cərrahi nailiyyətləri nəinki ölkəmizdə, hətta beynəlxalq konferanslarda da böyük rəğbətlə qarşılanır. Əminəm ki, özündən xəbərsiz hazırladığımız bu süjeti izləyəndə mən işimi gördüm, belə bir materiala ehtiyac yox idi deyəcək. Amma hər kəsin öz peşə borcu var. Anar Rəhimov kimi bugün də hərbçilərə böyük sevgi və fədakarlıqla xidmət edən bir həkimlə bəhs etmək, onu cəmiyyətə tanıtmaq da bizim işimizdir.